Ustadların sənət yolu, ustadnamə, nəsiyyətnamə, məclis divanisi, təcnis, el havası. Sonra əsas mətləb. Oğul, mən müqəddəs bildim atamı, həmişə atana sən hörmət elə. Bəlkə heç qalmadım ağlın kəsənə, dözüb ağrılara dəyanət elə. Günəş ol bəşəri isitmək üçün, şahin ol zirvədə devr etmək üçün, ellərin adını yüksəltmək üçün böyük işdə yapış mənzil qət elə. Düşmən toxmaqsan oğlum, ay oğlum, ay mənim qanadım, ay mənim qolum, səhvimi örgənmə qurbanım olum, yaxşı işlərimə sən adət elə. Oğul, bir vətən var, bir də ki məslək, vətənin borcunu verəsən gərək, İşığın yanmasa parlamaz ürək məsləkin namına cəsarət elə. Mən özüm hamıya xoş gün dilədim, soruşma vəz kimi xoşbəxt elədim. Mən ancaq ümidlə baş girələdim, çalış ümidləri həqiqət elə. Ağalaşınlıyam, gəh tut yerimi, örgənsin nəsillər diləklərimi. Sən Allah, mən sənə dediklərimi, sən də övladına nəsiyyət elə. Məclis divanisindən, təcnisdən, el havasından. Ancaq bir el havası. Hikmeti var deryadan derin. Ananı sevey, ammanı sevedik bilersen. Böyle insan ey, yanmalı bir insan oğluna. Yanarsan, yanmarsan ey, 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 adık bilersen. Sözün hikmeti var deryadan derin. Anarsan, anmarsan, özün bilersen. İnsan yanmalıdır insan oğluna, yanarsan, yanmarsan, özün bilersen. Neyniyim, bir ömrü yaşadım şətin. Hayatta sevilir dolanan mətin. Halıqın hikmətin, haqqın qüdrətin. Anarsan, anmarsan, özün bilərsən. Al da axırıncı xanəsi. Sanarsan, sanmarsan ey, ey, özü bilir. Aman sanarsan, sanmarsan, aman ey.
yaşama dünyada kalbi taş kimi. Anla dediğimi Xridar kimi. Didergin umbayı sanatkar kimi sanarsın, sanmırsın özün bilersin. Bugün söhbətimiz Zəngəzur mahalının Laşın elindən Laşın həsrətindən olacaq. Tarixən zülümkar ermənilər hər məqamı düşəndə xalqının üstünə hücumlar eləyir. 90-cı ildə hava yolları ilə Xan kəndinə İrəvandan döyüş sursatı aparılırdı. Elin, cəmaatın, elatın üstünə hücum eləyib sürüylə qoyunun naxırla malın aparırdılar. Ən dəhşətli qəddarlıqla günahsız insanları qətlə yetirirdilər. Ümid bir Allaha qalmışdı. Vəziyyətə münasib bir dübeyti havası ilə nə deyirlər tərəfindən ərz eləyib. Cilovlanmayan qəzəbdən Allah sən saxla, sən saxla. Sonu olmayan əzabdan Allah sən saxla, sən saxla. Ev yıxıb yuva sökürlər, nahaq yerə qan tökürlər, torpaq davası çəkirlər, Allah sən saxla, sən saxla. Yanvar müsibəti, xalqımı qıran əskərdən, aşılan qara səhərdən, sirri bilinməz rəhbərdən Allah sən saxla, sən saxla. Aldı axırıncı xanəsin.
Yazıq Umbay dağ düğündən zara gəldi, ahdan ündən, Azərbaycanı pis gündən, Allah sən saxla, sən saxla. Yavay dərdindən, Laşın eli didərgin düşdü. Hərənin yönü bir tərəfə. Mən Şirvan mahalının İsmailli elində Gəncə kəndində bərqərar oldum. Dünya yaxşı adamlardan xalı deyil. Bir gün söhbət əsnasında dedim müəllim, Laşın da gözəldir, dağlıqdır. İsmail'i da gözəldir, dağlıqdır. Həyatda da dözmək lazımdır. Dedim, əlbət ki, dözmək lazımdır. Amma Fərman müəllim, deyirlər, quş qəfəsdə nalə eləyirdi. Vətən deyə fəryad qoparırdı. Bir gün şah dedi ki, bu quşu bırakın, gör bunun vətəni haradır. Quş getdi öz yuvasının yanında bir qaratıkan kolunun üstüne qondu. Dedi, can, vətən, sana gəldim, dinə imana gəldim. Vətənin bu gözəlliyi var. Düzdür dedim, Fərman müəllim, burada gözəldir, orada gözəldir, amma vətən şirinliği ayrıdır. Bir Mirzəcanı havasıyla. Kim dese yalandı belə, ona inanma. Kim dese yalandı belə, ona inanma. Cennet bizim babadan belə gözəl, bala gözəldir, sana gözəldir, ay qızım. Kim dese yalandı, ona inanma. Cennet bizim Ağbabadan güzeldir. Cennet Ağbabadan güzel olabilmez. Ana Laşın Xorasandan, Kəbədən, mənə görə Kəlbəladan güzel. Amma Fərman müəllim, gözəlliyin başqa formaları da var. Bəs ona tərdir.
Kala gelmedi, kala gelmedi, ay kala kala. Şerefine vuruşum, orada ölmedi. O müsibet, bu beladan gele güzel, bala güzeldi, ay kala kala. Şerefine vuruşum, orada ölmedi. Şehit olmak bu baladan bele güzel, bele güzeldi, ay kala kala. Nadanların hilesini bilmedik. Kələyə allandık, kara gelmedik. Şərəflə vuruşub, orada ölmedik. Şehit olmak bu beladan güzel. İsmailli elinin Gəncə kəndi. Bunbayqan kədəri öldürmək olmur, ağlayan gözləri güldürmək olmur. Zülmü adi dillə bildirmək olmur, ölüm dərdə mübtəladan gözəl. Gezimiz yollarda, qulağımız səsdə. Vətən ağrısı, vətən yanğısı işimizdə. Bir gün Qarabağ qəzetində Məmməd Arazı'na Allah Məmməd Araz'a rəhmət eləsin. Bir-iki yarpaq şeiri gəldi. Ağlamayın. Bu şeirə münasib bir yanıq kərəm havasıyla. Məmməd Araz yazır sanki ağlama. Məmməd Araz yazır sanki ağlama. Yurdu veren olan bəs ağlamaz mı? Aman ey. Ferih düşüp babasından elinden. Kendi talan olan bəs ağlamayız biyey. Abele kendiye talan olan bəs ağlamaz biyey. Nedir derdim? Amol bağrım yedi derdim. Belə düşmə mən düşən günə bilərsən nədir vay. Məmməd Araz yazırsan ki ağlama. Yurdu veren olan bəs ağlamaz mı? Perif düşüp obasından, elinden, kendi talan olan bəs ağlamaz mı? Qəribliyə ələm yesir düşəndə, analar, bacılar əsir düşəndə, dərd tuğyan eləyib bağrı deşəndə, zülmü kalan olan bəs ağlamaz mı? Aldı axırıncı qanısı.
Yan düşmene üzülme elədim millətə. Qara yaşım bayaydı bir bu zəlalətə. Qəlbin alan olan bəs ağlamaz mı? Başım bu saram. Belə yerlər kimiyə yəsərəm. Laşiniyeyi bir də görsəm, oğul qurban kəsərəm, kəsərəm. Gəncə kəndində günlərin birində baxdım ki 5-6 nəfər söhbət eləyir. Getdim bunların söhbətinə şərik oldum. Baxdım ki söhbət kimin nəyi dağda qalıbsa ondan gedir. Kirmişcə bunlara qulaq asıram. Gözlədim, heç biri demədi ki, kəhliyin nəğməsi qaldı. Dağın şəlaləsi qaldı, qartalın göydə süzməsi qaldı, bulaqların zümzüməsi qaldı, zümrüd meşələr qaldı, güllər, şəhlər qaldı. Bu haqda bir kəlmə deyən olmadı. Biri soruşdu məndən, dedi, aşıq, sənin də nəyinsə dağda qaldı, qalmadı. Dedim, əlbət ki, nəyimsə qalıb. Amma göründü, mənim nəyim qalıb. Kilidi kaldı. Ziyaretgahımdır ata mazarı. Mənim üçün müqəddəs piridi, qaldı. Səsin eşitmədik ulu dağların, ağladı ağladı, kilidi qaldı. Aldı haşa beydi. Kardeş hadin nağmesi
dürüdü kaldı. Xınalı şəhliyin həzin nəğməsi, mavi səmalarda qartalın səsi, bulaq zümzüməsi, şay şəlaləsi, qiymətli sərvətidir, dürüdü qaldı. Koroğlu deyir ki, dövlət ki var, əl şirkidir, şad ol könlüm, nə mi olursun? Dövləti, varı hər vaxt, hər yerdə qazanmaq mümkündür. Amma başı ata-baba ruhlu zirvələri, zümrüd meşələri, qaynar bulaqları, kəhliyin nəğməsin, qartalın süzməsin qazanmaq mümkündür. Aldı axırıncı xanəsi. İşimi yandıran alov ahımdır. Zülmətə çevrilən nur sabahımdır. Sizlə ünsiyyətdə olan ruhumdur. Umbay otaqlarda əridi qaldı. Bizim ata-babalarımız o dağlarda torpağa uyuyur. Başı ata-baba ruhlu zirvələrdir. Dağlar haçlıqdır, saflıqdır, ucalıqdır, vüqardır, əzəmətdir dağlar. Cana dağlar. Bir sarı tel havası ilə. Ağlamaktan doyanmıram. Ağlat beni doyum dağlar. Qoynumda dünyaya gəlib mənim əslim soyum dağlar. Sazam qəmə köhlənmişəm,
ağır dərdlə yüklənmişəm. Mən cütüdüm, təhlənmişəm, səndə qalıb tayım dağlar. Aldı axırıncı xanəsi. Dövran tərsə döndü, talihlər şırağı söndü. Zülüm çəkən yüzdü, mindi, neşəsini sayım dağlar. Deyirəm, ya Rəbb, gör o dağlarda yaşayan və o dağları görən İnsanın yadından o dağlar çıxarı mı? Buna inanmıram. Bəs mənim yadımdan necə çıxsın? Vəziyyətə münasib bir göyşəgülü havası ilə. Uca dağların, qoca dağların qartallı zirvəsi çıxmır yadımda. İşıqlı büqarı, lülpərin qarı, qazağın sinəsi çıxmır yadımda. Bərəkət bilaşınımın torpağı. Əziz saxlayırdıq orada qonağı. Səbətin balı ilə nehrənin yağı, anamın sürfəsi çıxmır yadım. Bəs, möhtəbər kişilər, bir kəlməsi iki olmayan kişilər adamın yadından çıxarır mı?
kəlməz çıxmır yadımdan. İldən çıxar olsun el qarışdıran, duru suyumuza gil qarışdıran, o sadıq kişinin qan barışdıran, mənalı kəlməsi çıxmır yadım. Bəs, kəhliyin nəğməsi necə? Çıxmır yadımdan. Çəkdiklərim nə möhnətdir, malaldır. Həqiqətdir, nə yuxu, nə xəyaldır. Dünya musiqisi yanımda laldır, kəhliyin nəğməsi çıxmır. Dağlarda bitən güllər, şişəklər, qərənfil, bənövşə, yasəmən, gül xətmi adamı yadından çıxarmı? Çıxmır yadımdan. Kəkotu, qan təpər, zirə şişəyi, yasəmən, gül xətmi, moruq ləşəyi, şiyələk, baldırğan, ayı döşəyi, bənövşə qönçəsi çıxmır yadımdan. Ömr artırar zümzüməsi həkərin, yaşı 100-dən keçib neşə nəfərin, 130 yaşında ovşu cəfərin, atdığı gilləsi çıxmır yavrum. Aldı axırıncı xanəsi.
başıma gelenler azmış deme. Umbayam büküldüm bir ağır qəmə. Laçın getdi, dağ şəkildi sinəmə. Şahin şəlalası çıxmır yadımdan. Elimdən ayrı yaşaya bilmədim. Bizim Laşın eli Ağgöl'ün ətəklərində məskunlaşdı. Yendim elin işine. Oradan nece didergin düştü, niye didergin düştü? Bir Kerem gözelleme havasıyla. Abele baharın ey bu gülşeli şağımda Işıktan zulmete attılar bizi İlahi ey bu zulmü kabul eleme Yanar ocaklara çattılar bizi Otaq mənimdi, bulaq mənimdi, yaylaq mənimdi, qadan mənə alım. Baharın bu gülşəhli çağında ışıqdan zülmətə attılar bizi. İlahi bu zulmü kabul eləmək, yanar ocaqlara çatdılar bizi. Aldı o birini xanası. Belə bu birəyi həqiqət qardaş nağıl olmadı. Dağlar məndən sizə oğul olmadı, oğul olmadı, qadan mənə alın. Belə başda ey duranlarda yağıl olmadı. Şərəfsiz şöhrətə sattılar bizi, sattılar bizi, sattılar bizi. Bu bir həqiqətdir, nağıl olmadı. Dağlar məndən sizə oğul olmadı. Başta duranlarda ağıl olmadı. Şərəfsiz şöhrətə sattılar bizi. Umbayın şəhdiyi qəmdir, qəhərdir. Köşkün düşmək ölümdən də betərdir. Dağladı cismimi torpağın dərdi. Nə yaman urvatsız tutdular bizi. Xəstəlik də var, ölümdəki haqdır. Xəstələndim. Yaman xəstələndim. Amma de, neyinirsən?
Laşınsız ölmək istəmirəm. Ona görə Əzrailə bir xahişnamə yazdım. Bu xahişnaməni Şah Xatay divanısı ilə işin olması ya. Böyle göz yurduma köşmeyince yer, menden işin olmasın de gel beni yazık eylem seveyim. Azrail, elə bilmə ki, senden möhlət istərəm. Həkərini çeşmeyincə məndən işin olmasın. Ailəvi məhv eləsən, of da demərəm əsla. Öz yurduma köşmeyincə məndən işin olmasın. Ay Azrail, ölüm haqdır. Onu başa düşürəm. Mən laşınsız alışıram, qovruluram, bişirəm. Ləzzətinə tamah salıb, uşaq kimi şişirəm. Pir bulaqdan içməyincə məndən işin olmasın. Bizlərdə pir bulağı var, Laşın elində. Ağır xəstələr gedib o bulağın suyundan işər, işirdi. Bir gecədə bulağın başında yatırdı. İnanç yerimizdi, o xəstə sağalırdı. Ona görə demişəm ki, pir bulaqdan içməyincə mənlə işin olmasın. Aldı axırıncı xanəsi. Dedim onu da diyeceğim. Bana yok kaydeyle torpağı yüzüme sürsen zamanı. Kes silahının bayığın üstünü hiç ola vermeye malı. Çatmayınca məndən işi olmasın. Belə bu arzuma çatmayınca məndən işi olmasın. Amandı koyma kəsə, al məni cəllad əlindən. O xay deyib torpağımı üzümə sürtən zaman kəskinen umbayın üstün, hiç ona verme ama. Kabulumdur canımı eyle dağlara kurban, bu arzuma çatmayınca məndən işim olmasın. Bizim xalqın gözəl adət ənənələri var. Ağır xəstələrə
baş çəkirlər. Qohum övlad mənim xəstə olduğumu bilirlər. Gəldilər, mənə ürək-dirək verdilər. Yaxşı olarsan. Elə bil, qoluma qüvvət, dizimə taqət gəldi. Bir ayaq gəlli havası ilə nə tər olduğumu bunlara ishar elədi. Gecə ana laşında yatmayınca mən ölmərəm. Qürbətin zülmət daşını atmayınca mən ölmərəm. Canay dağlar, ay bulaqlar, ay yaylaqlar, gözəl çağlar, dağlar sizsiz mən ölmərəm. Mən ölmərəm, yox, ölmərəm. Alır o biri xanəsin. Mən ölmərəm, yox ey, ölmərəm ey. Yurtdan yurda köşməyincə, ayrı qardan keçməyincə, pir bulaqdan içməyincə, mən ölmərəm, yox ölmərəm. Ayla şəhlər, ay göy şəhlər, ay çiçəklər, qaranfillər, bənövşələr, yasəmənlər, güllər sizsiz mən ölmərəm. Mən ölmərəm, yox ölmərəm. Həsrətəm qartal səsinə, bulağın zümzüməsinə.
İşıqlının zirvəsinə çatmayınca mən ölmərəm. Canay qaşlar, canay döşlər, canay daşlar, daşlar sizsiz mən ölmərəm. Mən ölmərəm, yox ölmərəm. Aldı axırıncı xanəsi. Düz yurdun dağına dönmüşsən Qamtat dağına. Can ruhumu torpağıma qatmayınca mən ölmərəm. Qəlbi dağlar, dost soraqlar, ürək ağlar, dağlar sizsiz mən ölmərəm. Mən ölmərəm, yox ölmərəm. İnşallah xalq birləşir, yağı düşmən tapdağı altında olan torpaqlarımızı azad edəcək. İnşallah. O dağlarda